Salam, hər vaxtınız xeyir. Mətnin məntiqi təhlilindən barmaq məsələlərinin izahına baxırıq. Bu suallar dimin sualları olduğu üçün tam başa düşmək, həllini bilmək önəmlidir. Ona görə ətraflı şəkildə baxaq. Əvvəlcə bizə burada uzun bir şərt verilir. Şərtdə bir oyun təsvir olunur. Deyir ki, bir şagird 3 yoldaşına oyun təklif edir. Həmin oyunun şərtlərini, qaydalarını bizə izah edir. Sonra isə sualların hər birində ayrı-ayrı ehtimallarla bağlı suallar verir. Bir şagird 3 yoldaşına oyun təklif edir və oyunun şərti belədir ki, oyunçular istədikləri cavab verə bilərlər. Deyir, düzgün olub olmamasından asılı olmayaraq istədikləri cavab verə bilərlər. Hətta cavablandırmaya da bilərlər. Yəni istəsələr düz deyirlər, istəsələr səhv deyirlər, istəsələr səssiz qalıb cavab verməyə də bilərlər. Sonra deyir ki, oyuncuların 4-də sıraya düzülür. Bu 4 oyuncu kimidir? Biri elə təklif edən özü, bir də onun 3 dənə dostu. 4-də düzülür. Və kənar bir şəxs suallar verir. Oyun belədir. Kənar şəxs istədiyi hər şeyi soruşa bilərdi. İlk sual kimi, yəni başqa şeylər də soruşa bilərdi. İlk sual kimi belə bir şey soruşur ki, bu oyunu kim təklif edib? Və onları da cavablandırır. Bir-bir gəlin onların cavablarına baxaq. Onların cavablarını burada işarələrlə verib və 1, 2, 3, 4-dəki onların sıralarıdır. Adlarını vermək yerinə 1, 2, 3, 4 verib. Bunların hər biri bir insanı bildirir. Və bu barmaqlar da ki, onların cavablarını bildirir. Şəhadət barmağını sola göstərən şəxs, məsələn bu 3 nömrə, bu suala belə cavab vermiş olur. Sual nə idi? Bu oyunu kim təklif edib? Onun cavabı budur ki, ya 2 ya 1. Deyir ki, yəni solundakılardan biri. Şəhadət barmağını sağa doğru işarə edən şəxs isə istiqamətləndirən şəxs. Deyir ki, sağımdakılardan biri təklif edib. Ya 2, ya 3, ya 4. Yəni 3-dən biri. 2 nömrəli. Şəhadət barmağını aşağı doğru göstərən şəxs deyir ki, mən təklif eləmişəm. Aşağı doğru göstərən mən təklif eləmişəm deyir. Yuxarı doğru göstərən isə mən təklif eləməmişəm deyir. Yəni ki, ya 3, ya 2, ya 1 təklif edib. Mən təklif eləməmişəm. Şərtləri başa düşəndən sonra yaxşı olar ki, bu işarələrin mənalarını yadda saxlayaq. Əslində o qədər çətin deyil. Sol solu bildirir, sağ sağı, sol solu bildirir. Aşağını göstərən özünü işarə eləmiş olur. Yuxarı göstərən də mən deyiləm demiş olur. İndi suallara baxırıq. Sualda bizdən hansı versiya tələb olunursa onu yoxlayırıq. Məsələn, 41-də deyir ki, şagirdlərin hamısının doğru məlumat verdiyi məlumdursa, oyunu kim təklif edib? Belə olan halda mənə 4 dənə doğru variant lazımdır. Yəni onların daha doğrusu 4-ünün də düz dediyi hal mənə lazımdır. 4-ün də dediyi düz olmalıdır. Burada əgər diqqət eləsək, 2-nin cavabı nə idi suala? 2 deyirdi ki, mən təklif eləmişəm. 4 də düz olmalıdır, demək 2-nin dediyi də düz olmalıdır. Çünki hamısı doğru olmalıdır, elə 2 də daxil olmaqla. 2 deyirdi ki, mən təklif eləmişəm. 2-nin dediyinin doğru olması üçün elə həqiqətən də onu təklif eləmiş olması lazımdır. Onda oyunu 2 təklif eləyib, cavab da olur 2. Çünki hamısı doğru olmalıdır, onda 2 də doğru olmalıdır. 2 deyir, mən təklif eləmişəm, cavab olur 2. Və burada amma nə edə bilərik? Əmin olmaq üçün o birlərinin dediyini də yoxlaya bilərik. Əslində ehtiyac yoxdur, amma tam başa düşmək üçün baxa bilərik. 1 deyirdi ki, sağımdakılardan biridir. Həqiqətən görürəm ki, sağında 2 var, 3 var, 4 var. 2 təklif eləyibsə, onda 1-in dediyi doğru olur. 2-nin dediyi onsuz da doğru oldu. 3 deyir ki, solumdakılardan biridir. Yəni ya 2-dir, ya 1-dir. Onda o da doğru oldu. 4 deyirdi, mən təklif eləməmişəm. Əgər 2 təklif eləyibsə, doğrudan da 4-ün cümləsi də düz olur. Deyir ki, mən təklif eləməmişəm. Bu şəkildə 41-də cavabın B variantı olduğunu tapdıq. İndi bunları silirəm, çünki 42 üçün təkrar baxacağıq. 42-də deyir ki, yalan məlumat verənlərin sayı doğrulardan azdırsa, onda oyunu kim təklif edib? Yenə kimin təklif elədiyini soruşur. Mən burada məsələn 41-də tez gördüm deyə variantı götürdüm. 42-də bir-biri yoxlaya bilərəm. Deyir, oyunu kim təklif edib? Onların istədiyi formada, yəni deyir, yalan deyənlər doğrudan az olsun. Həmin o formanı hansında ödəyəcəyini görmək üçün deyəcəm ki, bir dəfə oyunu 1 təklif edib. Baxacam görüm neçə düz, neçə səhv olur. Sonra özümdən deyəcəm ki, bir dəfə 2 təklif edib. Amma 2-yə bayaq baxmışdım, o elə əzbər yadımdadır. Bir dəfə deyəcəm ki, 3 təklif edib. Sayacam ki, neçə doğru, neçə səhv olur. Bir dəfə də 4. Bu şəkildə yoxlayacam. Əvvəlcə şərtə bir daha baxaq. Yalan deyənlərin sayı doğrudan azdırsa. Onda 4 nəfər var burada danışan. Yalanlar doğrudan az olmalıdırsa 2-nin 2-yə olmaz. Onda belə olur. Ya 3 doğru, 1 yalan. Ya da ki 4 doğru olsa, yəni elə 4 də düz olsa, 0 yalan olsa, bir cavabı tapa bilərik. Əslində mən 4 doğru 0 yalanı bayaq görmüşdüm. O 2-nin dediyi
düz olanda, yəni 2 təklif eləyəndə olurdu. Onda cavab çıxır. Amma gəlin tam başa düşmək üçün digər versiyanı da yoxlayaq. Görək 3 doğru 1 yalan olması mümkündür ya yox. 3 doğru 1 yalanı axtararkən deyəcəm ki, bir dəfə oyunu 1 təklif eləyib. Sayacağım ki, neçə doğru var, neçə yalan. Oyunu bir özü təklif eləyibsə, bir haran göstərir. Deyir ki, sağımdakılardan biri. Heç özünü göstərmir. Onda deməli, birinin öz dediyi yalandır. 2 deyir ki, mən təklif eləmişəm. Oyunu birin təklif elədiyini düşünürəm. Həmin versiyanı yoxlayıram. Onda 2-nin cümləsi yalandır. 3 deyir, solumdakılardan biridir. Oyunu bir təklif eləyirsə, 3-ün dediyi düzdür. 4 də deyir ki, mən deyiləm. Onda 4-ün də dediyi düzdür. 2 yalan, 2 doğru oldu. Mənə 3 doğru, 1 yalan lazımdır, alınmadı. Mənə lazım ki, doğrular yalandan çox olsun. 2-ni yoxlamıram, bayaq yoxlamışdım, 3-ü yoxlayıram. Oyunu 3-ün təklif elədiyini düşünsək. 3-ün öz dediyi, 3 özünü göstərmir, başqasını göstərir. Öz dediyi olur yalan. Yanında 2 var. 2 deyir ki, mən təklif eləmişəm. Onda 2-nin dediyi olur yalan. 1 deyir ki, sağımdakılardan biridir, doğru. 4 deyir ki, mən deyiləm. Bu da doğru. Yəni 3-dürsə deməli 4 deyil də, 4-ün dediyi doğru. 2 yalan, 2 doğru. Ödəmədi. Və son olaraq 4-ün üzərində yoxlayıram. Düşünək ki, oyunu 4 təklif eləyib. Burada deyə bilərik ki, axı 4 öz deyir, mən eləməmişəm. Deməli, ola bilər ki, bəlkə də yalan danışır. Oyunu 4-ün təklif elədiyini düşünürəm və 4-ün öz dediyinə baxıram. 4 deyir ki, mən təklif eləməmişəm. Onda özü oldu yalan. Mənə 3 doğru, 1 yalan lazımdır. Bəlkə elə bunların 3-ü də düz demiş olsa, bu variant düz ola bilər. Baxıram ki, 3 deyir ki, oyunu təklif eləyən bu tərəfdədir. Amma o tərəfdə deyil. 4-ün olduğunu düşünürəm. Onda 3-ün dediyi yalandır. 2 deyir, mən təklif eləmişəm. Yalan. 1 deyir ki, sağımdakılardan biri təklif eləyib. Onda bir dənə birin dediyi düz olur. Çünki 4 birin sağındadır. Doğru. Yenə 3 doğru, 1 yalan olmadı. 3 yalan, 1 doğru oldu. Bizə əgər sualı belə versəydi ki, yalan məlumat verənlərin sayı doğrudan çoxdur, bizə deyir ki, azdırsa. Əgər çoxdur desəydi, onda elə 3 yalan, 1 doğrunu götürərdim. Deyərdim ki, 4 təklif eləyib. Məsələn, sualı belə də qoya bilərdi. Onda mən deyəcəkdim ki, oyunu 4 təklif eləyib. Oyunu 4 təklif eləyəndə 3-ünün dediyi yalan olur, 1-in dediyi doğru. Bizə nə istəyir? Yalan deyənlər az olsun, düz deyənlər çox olsun. 3 düz, 1 yalan olması üçün hamısını yoxladım, alınmadı. Amma 4 düz, 0 yalan alınır. Oyunu 2 təklif eləmiş olanda 2-nin öz dediyi düz, o birlərin də dediyi düz idi, çünki bayaq yoxlamışdıq. Deməli 4 düz olur, 0 səhv. 0 yalan. Cavab olur burada B variantı. 43-ə baxıram. Deyir, doğru deyənlərlə yalan deyənlərin sayı eynidirsə, vəziyyəti göstərən şəklə əsasən oyunu kim təklif eləyib? Biz əslində bayaq ona baxmışdıq. Təklif eləyənləri biz bir-bir yoxlayanda doğru və yalan sayının eyni olduğunu görmüşdük bir neçə dəfə. Təkrar sadəcə yoxlamaq lazımdır ki, təkrar baxaq. Ya da ki, məsələn, elə işləyərkən ən başda qeyd edə bilərsiniz. Yəni ki, bir təklif eləyərkən, oyunu bir təklif eləyəndə nələr baş verdi? Neçə yalan, neçə doğru oldu? 2 təklif eləyəndə neçə yalan, neçə doğru oldu? Məsələn, 4 düz, 1 yalan oldu. Bu şəkildə elə öncədən qeydiyyatınızı götürüb, sonda suallara da baxa bilərsiniz. Və yaxud da ki, ən azından suallara göz gəzdirib, ona əsasən qeydiyyat apara bilərsiniz. Ya da ki, bir-bir işləyə bilərik. İndi 43-ü yoxlasaq, deyir, oyunu kimlər təklif eləmiş ola bilər? Doğru və yalan bərabərdirsə, eynidirsə. Onda mənə nə lazımdır? Bunları silirəm. Mənə lazımdır 2 doğru, 2 yalan. Oyunu 2 təklif eləyəndə 4 doğru, 0 yalan olurdu. Onda 2-nin təklif elədiyi versiyanı silək. 2 olan variantları ataq. Bir də biz bayaq ən sonda 4-ü yoxlamışdıq. Oyunu 4-ün təklif eləməsini yoxlamışdıq. Xatırlayırsınızsa, oyunu 4 təklif eləyəndə 4-ün öz dediyi yalan olmuşdu. 3-ün dediyi yalan olmuşdu. 2 deyirdi ki, mən təklif eləmişəm. Yalan idi. Bir dənə 1-in dediyi doğru idi. 3 yalan, 1 doğru. Yenə bərabər olmamışdı. Onda 4-ü də atıram. Cavab olaraq orada qalır. 4 olan variantları atıram. 1-3 qalır. Burada əslində yaxşı olar ki, sıra ilə bir-bir yoxlayaq. Sadəcə mən 2 ilə 4-ü xatırlayırdım deyə əzbər yazdım 1-3. Amma yaxşı olar ki, 1-dən 4-ə kimi sıra ilə yoxlayaq. 2 ilə 4-ü onsuz da atdıq, 1 ilə 3-ü yoxlayaq, əmin olaq. Oyunu bir təklif edibsə, görək neçə yalan, neçə doğru olur. Birin öz dediyi yalandır. Çünki başqasını göstərir, özünü göstərmir. 2 deyir, mən təklif eləmişəm, yalandır. 3 deyir ki, solumdakılardan biridir, doğru. 4 deyir, mən deyiləm, doğru. Oyunu bir təklif eləyəndə həqiqətən də 2 yalan olur, 2 doğru. Deməli, doğrudan da 1 düzgün variantlardan biridir. Oyunu 3 təklif eləyəndə 3-ün öz dediyi olur
yalan. 2 deyir mən təklif eləmişəm, yalandır. 1 deyir ki, sağımdakılardan biridir, doğru. 4 deyir ki, mən deyiləm, doğru. 2 doğru, 2 yalan. Yenə alındı. Deməli 1 və 3-də cavab çıxır. Baxıram 44-ə. Neçə nömrəli şagirdlərin doğru demək ehtimalı yüksəkdir. Bu artıq onlardan tamam fərqlənir, bunun həll yolu. Onlarda bənzəyirdi. Üçündə də təklif eləyəni soruşurdu. Biz yerinə bir-bir qoyub yoxlayırdıq. Burada deyir ki, neçə nömrəli şagirdlərin doğru demək ehtimalı yüksəkdir. Qayıdaq yuxarı və bu dəfə başqa cür baxacağıq suala. Ümumiyyətlə, burada nə qədər ehtimal var? 4 nəfər var. Deməli, 4 dənə ehtimal var. Ya 1 təklif eləyib, ya 2, ya 3, ya 4. Yəni 4 dənə ehtimal var. Çünki o təklif eləyən dost da onlarla bir yerdə sıraya düzülübdür. Deməli, təklif eləyən bunların içindədir. 4 dənə ehtimal var. Deyir, hansının düz demək ehtimalı yüksəkdir? Hansının deyir ki, 44-də hansı şagirdin doğru cavab vermə ehtimalı yüksəkdir? Hərəsi bir cavab veribdir, yəni hansının dediyi düz ola bilər. Məsələn, 1 deyir ki, sağımdakılardan biridir. Yəni ya 2-dir, ya 3-dür, ya 4-dür. 1 nömrəli şagird 4 nəfərdən 3-ünü göstərir. Yəni deyir ki, bu 3 nəfərdən biridir. Deməli, 1-in dediyinin düz çıxma ehtimalı çox yüksəkdir. 4 nəfərdən 3-ünü göstərir 1. 4-də 3. 2 deyir ki, mənəm. Yəni bir dənə özünü göstərir. Burada 4 nəfər var, 4 də ola bilər. 2 deyir ki, mən təklif eləmişəm. Əgər 2-nin olmama ehtimalı da var da, yəni ya 1-dir, ya 3-dür, ya 4-dür. Bəlkə də 2-dir, amma olmama ehtimalı da var. 3 deyir ki, solundakılardan biridir. Yəni ya 2-dir, ya 1-dir. 4 dənə ehtimaldan sadəcə ikisini göstərir. 4 nə deyir? 4 deyir ki, mən deyiləm. Yəni ya 3-dür, ya 2-dir, ya 1-dir. Bu isə 3 ehtimal göstərir. Deməli, 1-in dediyi böyük ehtimal doğrudur, 4-ün dediyi böyük ehtimal doğrudur. O birlərin dediyi isə biri 4-də 1 doğrudur, biri 4-də 2. Bu şəkildə cavab oldu 1 və 4. 44-də cavab olur E variantı. Keçirik barma məsələlərin digərlərinə baxırıq. İndi bu məsələyə əsasən 45, 46, 47-ni tapmalıyıq. Şərt əslində eynidir. Yəni, eyni sualdır şərt olaraq. Sadəcə oyuncuların sayı artıbdır. Ona görə şərti təkrar oxumuram. Bir dənə bu gülümsəyənə baxırıq. Biz bayaq demişdik ki, istəsələr düz deyə bilərlər, istəsələr yalan, istəsələr cavab verməyə bilərlər. Baxın, burada deyir ki, sadəcə gülümsəmə ilə kifayətlənən oyuncu təklif edəni göstərmək istəməyib. Yəni, sadəcə gülümsüyüb, cavab verməyib. Amma mən o 4-ü buradan ata bilmərəm. Bəlkə elə özü təklif eləyib, amma suala cavab vermək istəmir. Yəni, açıqlamaq istəmir. Sual yenə eynidir. Bu oyunu kim təklif etdi? 1 deyir ki, mənəm, 2 deyir, mən deyiləm. Amma oyuncu sayı artıbdır. İndi baxaq görək bu sualda bizə nə istəyir. 45-də deyir ki, 2 nömrəli oyuncu yalan məlumat veribsə, vəziyyəti göstərən şəklə əsasən oyunu kim təklif edib? 2-nin yalan dediyi məlumdursa, 2 yalan deyir. 2 nə deyir? Barmağını yuxarı doğru qaldırır, deyir ki, mən deyiləm. Deyir, 2 yalan deyirsə, onda yalan deyirsə deməli özüdür. 2 yalan deyirsə, yalan nə deyir? Deyir, mən deyiləm. Deməli özüdür, yalan deyir ki, mən deyiləm. Cavab olur B variantı. 46-da deyir ki, doğru məlumat verənlərin sayı yalan məlumat verənlərdən çoxdursa, oyunu kim təklif eləmiş ola bilər? Bu şəklə əsasən. Doğru məlumat verənlər. Burada 5 nəfər var. Amma 4 məlumat verməyib. 4 sadəcə gülümsüyür. 4-ü atmamamın tək səbəbi odur ki, 4 oyunu təklif eləmiş ola bilər. Amma burada məlumat verənləri mən sayarkən deməyəcəm ki, məsələn, 3 dənə doğru məlumat axtaracam, 2 dənə yalan. Çünki onsuz da 4 məlumat verənlər içərisində yoxdur. Burada danışan, yəni nəsə deyən 4 nəfər var. 4-dən başqa yerdə qalanlar nəsə deyiblər, nəsə göstəriblər. Onda burada məlumat verən 4 nəfər var. Doğru məlumat verənlərin sayı yalanlardan çoxdursa. Onda ya 3 doğru 1 yalan var, ya da ki 4 doğru 0 yalan var. Bunları axtaracağıq. Görək oyunu kim təklif eləmiş ola bilər. Bunun üçün nə edirəm? Yenə eyni qayda ilə 1-in təklif elədiyini yoxlayacağım, sonra 2-nin təklif eləməsini yoxlayacağım, sonra 3-ün, sonra 4-ün, sonra 5-in. Hansında bu versiyalardan birini alsam, fərqi yoxdur. 3 doğru 1 yanlış, deməli doğru çoxdur. Onu da götürəcəm. Və yaxud da ki 4 doğru 0 səhv. Deməli doğrudur da, yəni doğru məlumat verənlər daha çoxdur. Onu da yenə götürəcəm. Həmin təklif eləyəni dairəyə alacağam. 1-in təklif elədiyini düşünsək, bir-bir yoxlamalıyım. Öz dediyi olur doğru. 2 deyir mən təklif eləməmişəm, doğru. 3 deyir solumdakılardan biridir. Doğru, çünki 1-dirsə 3-ün dediyi doğru olur. 4 heç 4-ə baxmıram, məlumat verməyib. 5 deyir sağımdakılardan biridir. Baxın 5-in sağında onsuz heç kəs yoxdur. 5 burada nə desə, yəni
bütün versiyalar üçün 5-in dediyi yalandır. 5 yəni deyir sağımdakılardan biri heç kəs göstərmir. Mənə lazımdır ki 3 doğru 1 yalan olsun və yaxud da ki 4 doğru 0 yalan. Elə 1-i yoxlayan kimi cavab çıxdı. 3 doğru 1 yalan. Deməli cavab olur A variantı. Yenə də birini də yoxlaya bilərik. Məsələn, düşünək ki 4 təklif edib. Burada 4 danışmasa belə təklif eləmiş ola bilər. Cavab çıxdı. Cavab çıxmasaydı mən 2-ni yoxlayacaqdım, sonra 3-ü, sonra 4-ü, sonra 5-i. Cavab çıxdı. Sadəcə olaraq nümunə kimi göstərmək üçün 4-ü yoxlayıram. 4 yəni danışmasa belə təklif eləmiş ola bilər. Tutaq ki 4 təklif eləyib. Onda 1 nədir? Mən təklif eləmişəm. Yalan. 2 deyir mən eləməmişəm. Doğru. 3 deyir solumdakılardan biridir. Yalan. 5 deyir sağımdakılardan biridir. Sağında heç kəs yoxdur. O onsuz da yalandır. Nə oldu? 3 yalan, 1 doğru. Yəni 4-ün təklif eləməsi alınmadı. Bu şəkildə cavab çıxdığı üçün baxmıram, uzatmıram, 47-yə keçirəm. Vəziyyəti göstərən şəklə əsasən aşağıdakı fikirlərdən hansı doğrudur? Yəni bu dəfə yalan doğru ilə bağlı nəsə demir. Sadəcə deyir ki, bu şəklə baxın və cümlələri yoxlayın. Deyir 5 nömrəli oyunçu doğru məlumat verib. Deyir aşağıdakı fikirlərdən hansı doğrudur? 5-in dediyinə baxıram ki, 5 deyir sağımdakılardan biridir, sağında heç kəs yoxdur. 5 onda əsla doğru deyə bilməz. Yəni 47-də bizdən doğruları soruşur. 1 səhvdir, 1 doğru ola bilməz. Variantda 1 varsa atıram. 2-də deyir ki, şəkildəki 4-cü oyunçu oyunu təklif edən ola bilməz. Biz dedik ki, bu 4 danışmasa belə oyunu təklif edə bilər. Yəni oyunu təklif edənlərdən biri ola bilər. Sadəcə cavab vermək istəməyib. Və bunun olmaması nəyə görə mümkün olmasın ki? Ola bilər ki, bəlkə elə hamısı yalan danışır, hərəsi bir şeydir, heç bir önəmi yoxdur. Bunların nə dediyin heç bir önəmi yoxdur. Hər biri yalan demiş ola bilər. Ola bilər ki, elə 4 təklif eləsin, o birlərdə hərəsi bir şey deyir, elə hamısı yalan deyə bilər. Ona qalsa, məsələn, 5-in dediyi hər ehtimalda yalandır. Yəni, bu 4-ün təklif eləməyinə mane deyil, onların cavabları. 4-ün özünün nəsə deməməyi də təklif eləməyinə mane deyil. Onda nə edirik? 2-ni atırıq. 2-də deyir ki, təklif edə bilməz, amma edə bilər. 2 olan variant varsa, onu da atıram. Qaldı 3, 5, 4, 5. Onda sadəcə 3 və 4-ü yoxlasam, cavab çıxar. Yəni, və yaxud da ki, 1-ini tapsam, cavab çıxar, amma mən hamısına baxacam. Deyir, yalan və doğru məlumat verənlərin sayı eyni ola bilməz. Əgər mən düşünsəm ki, burada 5 nəfər var, onda deyərəm ki, 5 bölünmür, yarı-yarıya eyni ola bilməz. Amma axı 4-ünə məlumat verən adam sayı 4 idi. Onda 2 doğru, 2 yalanı yoxlamalıyam. 2 doğru, 2 yalan olan versiyanı yoxlamalıyam. Görüm ki, yalan və doğruların sayı eyni ola bilər, ya yox. Burada 5-in dediyi həmişə yalan idi, o məlumdur. Burada 2 doğru, 2 yalanı tapmaq üçün yenə eyni qayda ilə deyəcəm ki, 1 təklif edib, sayacam, görüm neçə doğru, neçə yalandır. Bayaq saydıq. Bayaq 1-i saydıq, doğru deyənlər çox olmuşdu. Biz də ona görə, məsələn, 46-da 1-i götürmüşdük. Onda 1-i saymıram, mənə 2-nin 2-yə lazımdır. 2-nin təklif elədiyini düşünsək. 2 təklif eləyəndə görək neçə doğru, neçə yalan olur. 1-in dediyi yalan, 2-nin öz dediyi, deyir, mən təklif eləməmişəm, yalan. 5 də həmişə yalandır axı. Onda 3 yalan alınmadı. Bir dənə 3-ün dediyi orada doğru, bunun dediyi bir dənə doğru olacaqdı. 3 yalan, 1 doğru alınmadı. Mənə lazımdır ki, 2-nin 2 olsun. 3-ün təklif elədiyini düşünsək, 1 və 2 də alınmadı. 3-ün təklif elədiyini düşünsək, 1-in dediyi yalan, 2-nin dediyi doğru. 3 özü başqasını göstərir. Onda yalan, 5-in dediyi də yalan. 3 dənə yalan, 1 doğru. Alınmadı. Bizə 2 doğru, 2 yalan lazım idi. 4-ü bayaq yoxlamışdım. 4-ü bayaq yoxlamışdım, yalan sayı çox gəlmişdi. 4 təklif eləyəndə 5 yalan, 3 yalan. Çünki hərəsi başqa yeri göstərir, 4-ü göstərmir. 1-in dediyi yalan özünü göstərir. 2 deyir ki, mən deyiləm. Bir dənə bu doğru idi, alınmamışdı. Bir dənə 5-in təklif elədiyini də yoxlayaq. Əslində biz orada 3-cü variantı sona saxlayıb digərlərini keçə bilərdik. Amma aydın olsun deyə hamısına bir-bir baxıram. 5-in təklif elədiyini düşünsək. Öz dediyi yalan. 3-ün dediyi yalan başqa yeri göstərir, 5-i göstərmir. 2 deyir mən deyiləm, doğru. 1 deyir ki, mənəm, yalan. 3 yalan, 1 doğru. Həqiqətən də 2 doğru, 2 yalan olma ehtimalını mən yoxladım, heç bir halda alınmır. Onda 47-də yalan və doğru məlumat verənlərin sayı eyni ola bilməz cümləsi doğru cümlədir. Mən amma 3 mənə çətin gəlirsə, vaxt aparan gəlirdisə, 4 və 5-i yoxlaya bilərdim. 5 onsuz ikisində də var, 5 doğru olacaq. 4-ü yoxlaya bilərdim. Amma mən yoxlayıb göstərdim ki, tam əmin olaq. 4-də deyir ki, bütün oyunçular doğru məlumat vermiş ola bilər. Bunun üçün bir daha yoxlamayacağam. Mən 5 versiyanın 5-ini də yoxladım. Hamısının təklif elədiyi versiyaları yoxladım və gördüm ki,
4 doğru 0 yalana rast gəlmədim. Ən çox onda olmuşdu ki, biz 1-i götürmüşdük 46-cı sualda. 3 doğru 1 yalan var idi. Amma 4 doğru 0 yalan, yəni hamısının dediyinin doğru olduğu variant yox idi. 4-də deyir ki, bütün oyunçular doğru məlumat vermiş ola bilər, ola bilməz. Həmçinin onu mən necə daha tez tapacaqdım? 5-in dediyinə görə. 5-in dediyi hər bir halda yalandır. Çünki elə bir yer göstərir ki, orada heç kəs yoxdur. Ona görə 4-ü daha tez atıb cavaba daha tezə çata bilərdim. Cavab olur 3, 5. 5-də bizə nə deyir? 3 nömrəli oyunçunun yalan məlumat vermə ehtimalı doğrudan daha çoxdur. Sadəcə bu cümləni də başa düşmək üçün yoxlayaq. 3-ün yalan deməyə ehtimalı daha çoxdur. Doğru deməyindən. 3 nəyi göstərir? 3 deyir ki, burada oyunu kim təklif eləmiş ola bilər? 5 nəfər. 3 deyir ki, solundakılardan biridir. Yəni ya 1-dir, ya 2. 3-ün dediyinin doğru olma ehtimalı 5-də 2-dir. Yalan olma ehtimalı nədir? 5-də 2-dirsə, yalan olma ehtimalı 5-də 3-dür. Nəyə görə? 3 özdə təklif eləmiş ola bilər. 4-də təklif eləmiş ola bilər. 5-də. Amma 3-ün göstərdiyi yerdə 2 nəfər var. 3-ün ehtimalında, yəni digər 3 nəfər saymayıb. Sadəcə ikisini göstərir. Deməli, 3-ün səhv olma ehtimalı daha çoxdur. Çünki 2 nəfəri göstərir, amma yerdə qalan 3 nəfər də var. Buna da baxdıq, bir dənə daha baxaq barmaq məsələsinə. 48, 49, 50-ci sualda başqa bir barmaq məsələsinə aiddir. Burada oyuncu sayı bir dənə artıbdır, yəni 6 nəfər olub. Amma şərt yenə eynidir. Sual budur ki, oyunu kim təklif eləyib? 1 və 6 cavab vermək yerinə səssiz qalmağı seçiblər, gülümsüyüblər. Burada mən 1 və 6-nı yenə ata bilmirəm, çünki cavab verməsələr belə oyunu təklif edən şəxs ola bilərlər. Baxıram 48-ə, deyir ki, doğru məlumat verənlərin sayı yalanlardan çoxdursa. Sonra 49-a deyir ki, yalanların sayı doğrulara bərabərdirsə. 50 isə ehtimal sualıdır, 50-yə baxacaq. Mən onda burada oyuncu sayı da çox olduğu üçün ehtimallara baxdıqca, yəni məsələn 1-in təklif elədiyini yoxlayacağam, 2-nin təklif elədiyini yoxlayacağam. Bunu hər sual üçün ayrı-ayrı etməmək üçün, hər suala görə bunu ayrı-ayrı etməmək üçün elədikcə qeydiyyat aparacağam. Sonra hansı sualda mənə nəyi istəsə götürəcəm. Burada məlumat verən şəxs 4 nəfərdir. 6 nəfərdən sadəcə 4-ü danışır. 48 deyir ki, doğrular çox olsun. Onda ya 3 doğru, 1 yalan lazımdır mənə, ya da ki 4 doğru, 0 yalan. Təklif eləyən şəxsləri yoxlayarkən bunlardan hansı ödəsə, onu götürəcəm. Həmin variantı götürəcəm. Onun təklif elədiyini qəbul edib həmin variantı götürəcəm. Amma ödəməyənlərdə yenə qıraqda qeyd edəcəm 49-cu sual üçün. Gəlin 1-in təklif elədiyini düşünək. 1-in təklif elədiyini düşünürəmsə, baxaq görək məlumatların neçəsi doğrudur, neçəsi yalan. 2 deyir ki, mən deyiləm. Onda 2-nin dediyi olur doğru. 3 deyir sağımdakılardan biridir. 1 onun sağında deyil. Onda yalan. 4 deyir solundakılardan biridir. 1 onun solundadır. Doğru. 5 deyir ki, mən təklif eləmişəm. Yalan. 2 yalan, 2 doğru oldu. Bizə lazım ki, doğru çox olsun. Ona görə bu bizə yaramır. Amma qeyd edirəm qıraqda. Çünki elə 49-da bərabər olmasını soruşurdu. Yəni biz 1-i yoxlayanda gördük ki, doğru və yalan sayı bərabərdir. 1 üçün baxanda gördük ki, 2 doğru, 2 yalan. İndi 2 üçün baxacağıq. 2-nin təklif eləməsini yoxlayırıq. 2 təklif eləyibsə, öz dediyi yalandır. Deyir, mən təklif eləməmişəm, yalan. 3 başqasını göstərir, yalan. 4 2-ni göstərir, doğru. Deyir ki, solundakılardan biridir. 5 deyir, mən təklif eləmişəm, yalan. 3 yalan, 1 doğru oldu. Bizə lazım olan variant deyil bu. Amma qeyd edirəm. Deməli, 1 doğru oldu, 3 yalan. 3 yalan, 1 doğru. İndi 3-ün təklif eləməsini yoxlayaq. Əslində burada 48 üçün baxıram. Yəni 1 ödəmədi, 2 ödəmədi. İndi 3-ü yoxlamaya da bilərəm, amma 49-da 3 var deyə elə indidən yoxlayıram. 3-ün təklif eləməsi üçün baxsaq, 3-ün öz dediyi yalandır. Çünki başqasını göstərir. 2 deyir, mən təklif eləməmişəm, doğru. 4 deyir, solundakılardan biridir, doğru. 5 deyir ki, mən təklif eləmişəm. 3-ün təklif elədiyini düşünürük. Deməli, yalan. 2 yalan, 2 doğru oldu. Bizə lazımdır ki, doğru sayı daha çox olsun. Ona görə 3-ü də götürmürəm. Onsuz 3 variantda da yox idi 48-də. Sadəcə bura qeyd edirəm. 2 doğru, 2 yalan. 4-ü yoxlayıram. 4 təklif eləyibsə, 4-ün öz dediyi yalan. 3 isə 4-ü göstərir, doğru. 2 deyir ki, mən deyiləm, doğru. 5 deyir ki, mən təklif eləmişəm, yalan. 2 doğru, 2 yalan oldu. Bizə lazım olan variant bu da deyil. Onu da atıram. Sadəcə bura qeyd edirəm ki, 2 doğru, 2 yalan. İndi 5-i yoxlayacağım. 5-in təklif elədiyini düşünsək.
5-in öz dediyi, deyir mən təkvir eləmişəm, doğru. 4-ün dediyi 4 başqası tərəfi göstərir, yalan. 3, 4, 5, 6-nı göstərir. Onda 3-ün dediyi doğru. 2 deyir mən deyiləm, doğru. Oldu 3 doğru 1 yalan. Bizə də lazımdır ki, ya 3 doğru 1 yalan olsun, ya 4 doğru 0 yalan olsun. Biz həmin variantı götürək. Sadəcə lazımdır ki, doğru daha çox olsun. Həqiqətən də 5-i yoxlayanda 3 doğru 1 yalan əldə elədik. Deməli, elə oyunu 5 təkif eləyib. Variantı dairəyə alıram ki, 5. Burada qaldı bir dənə 6. 48-də cavab aldığım üçün 6-nı yoxlamama ehtiyac yoxdur. Amma 49-a lazım olacaq deyə indidən 6-nı da yoxlayıram. 5-də necə oldu? 3 doğru 1 yalan. Son olaraq 6 qaldı. 6 üçün baxsaq, oyunu 6-nı təkif elədiyini düşünsəm, 2-nin dediyi olur, doğru. 2 deyir ki, mən təkif eləməmişəm, doğru. 3, 4, 5, 6-nı göstərir. Yəni sağımdakılardan biridir, doğru. 4 solunu göstərir, yalan. 5 də deyir, mən təkif eləmişəm, yalan. 2 doğru, 2 yalan oldu. Hamısı üçün bütün ehtimallara baxdıq. Həmişə məcbur deyil, biz 6-sının altısına da baxaq. Bəzən variantlar da kömək eləyə bilər. Burada da məsələn variantdan tapıla bilərdi, amma yenə də hamısına baxdım. 49-da deyir ki, yalanlarla doğrular bərabərdirsə. Onda 2 doğru, 2 yalan olan bizə lazımdır. Danışan 4 nəfər var idi. 2 doğru, 2 yalan olan variant lazımdır bizə. Birincinin təkvir elədiyi halda 2 doğru, 2 yalan. Bunu götürürük. 2-də bərabər deyil. 3-cü ödəyir. 2 doğru, 2 yalan. 4-cü də ödəyir. 2 doğru, 2 yalan. 1, 3, 4. 5-də deyir ki, 3 doğru, 1 yalan götürmürük. 6-da deyir 2 doğru, 2 yalan götürürük. 1, 3, 4, 6. Yalan və doğruların bərabər olduğu variantlar bunlar idi. Cavab olur C variantı. 50-də deyir ki, neçə nömrəli şagirdin verdiyi məlumatın doğru olma ehtimalı çoxdur. Burada 1 və 6 heç bir məlumat vermirdi. Amma oyunu neçə nəfər təkvir eləmiş ola bilər? 6 nəfər. 6-sından hər hansı bir təkvir eləmiş ola bilər. Onda burada ehtimal 6 dənədir. Oyuncu sayı neçə dənədirsə, o qədər ehtimal var. 6 nəfərdən hər hansı bir təkvir eləmiş ola bilər. Hansının dediyinin doğru olma ehtimalı çoxdur? Variantlardan yoxlayaq. Yəni variantlarda da məsələn 6-nı qoyub varianta. Halbuki 6 heç nə deməmişdi. Sadəcə olaraq 5 dənə variant olsun deyə 6-nı qoyur. 2, 3, 4, 5-ə baxmalıyam. 2 deyir ki, mən deyiləm. Mən deyiləmsə, yəni 2-nin dediyinə görə deyir, mən deyiləm. Özündən başqa yerdə kim varsa hamısını nəzərdə tutmuş olur da, yəni. Özü deyilsə, yerdə 5 nəfər qalır. Olur 6-da 5. Elə dediyinin doğru olma ehtimalı ən yüksək olan şagird elə 2-dir. Çünki 6-da 5 elə ən böyük ehtimaldır, yəni bunların arasında, bunların dedikləri nəzərən. 3 deyir ki, 6 nəfər var. 3 deyir ki, sağımdakılardan biridir. Yəni ya 4-dür, ya 5-dir, ya 6-dır. Yəni ki, 6-da 3. 4 deyir ki, solundakılardan biridir. Yəni 6 nəfərdən solunda kimləri var? 3, 2, 1. 6-da 3. 3 ilə 4-ün dediyinin ehtimalları eyni gəldi. 6-da 5-dən kiçikdir. 5 deyir ki, mən təkvir eləmişəm. 5-in dediyinin doğru olma ehtimalı ən az olandır. Burada 6 nəfər var, 5 deyir ki, mən təkvir eləmişəm. Deməli, sadəcə özünü deyir. Yəni, o biri 5 nəfər saymır. 6-da 1. Məsələn, ən az soruşsaydı 5-i götürərdi, ən çox soruşur. 6-da 5 deyən elə 2 nömrə idi. Cavab olur A variantı. Barma məsələlərin izahına baxdıq. Sağ olun, hələlik.